Salam dostlar, Azimfo.tv və Şimal Region kanalına daxil olan bir informasiyanı diqqətinizə çatdırmaq istəyirik. İnformasiya Tovuz rayonundan daxil olub kanalımıza və saytımıza. Tovuzda həkimlər Əzrailin işinə qarışmır, qanı belə batırırlar. Paşa doktor, paşalı gedir adında bir yazı göndəriblər. Keçək mətləbə. Hər il ötən ilə nisbətdə yol nəqliyyat hadisələrinin sayı artmaqdadır. Buna səbəb olaraq insanların və nəqliyyatın sıxlığının artması, sürücülərin və piyadaların diqqətsizliyi kimi amilləri göstərə bilərik. Belə cinayətlərin geniş yayılması hərəkət təhlükəsizliyinin təmin edilməsini və yol nəqliyyat hadisələrinin qarşısının alınması üçün təşkilati və təsir edici hüquqi tədbirlərin həyata keçirilməsini zəruri edir. Təsirli tədbir dedikdə bu sıradə həm də qaydaların pozulması nəticəsindən asılı olaraq mülki inzibati və cinayət məsuliyyətinin düzgün müəyyən edilməsi başa düşülür. Cəzanın məqsədi sosial ədalətin bərpası, məhkumun islah edilməsi və həm məhkumlar, həm də başqa şəxslər tərəfindən yeni cinayətlərin törədilməsinin qarşısını almaqdır. Azərbaycan Respublikasının Cinayət Məcəlləsində hərəkət təhlükəsizliyi və nəqliyyat vasitələrinin istismarı qaydaları əleyhinə olan cinayətlərə ayrıca fəsil həsr olunub. Bu fəsildə yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulmasının hansı halda cinayət tərkibinin yaratması yol hərəkəti və ya nəqliyyat vasitələrinin istismarı qaydalarını Sər hoş halda və ya nəqliyyat vasitələrini idarə etmək hüququ olmayan şəxs tərəfindən pozulması, sürücülərin yol nəqliyyat hadisəsi yerindən qaçması, nəqliyyat vasitələrini və ya yolları yararsız vəziyyətə salma və başqa cinayətlər və həmin cinayət əməllərinə görə təyin oluna biləcək cəzalar qeyd olunub. Nəqliyyat vasitəsini idarə edən şəxs tərəfindən yol hərəkəti və ya nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulması yalnız o zaman cinayət məsuliyyətinə səbəb olur ki, bu ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümü və ya onun sağlamlığına ağır yaxud da az ağır zərər vurulması ilə nəticələnmiş olsun əbidir ki, zərər yetirən tərəf özünün törətdiyi əməlin cinayət deyil, inzibati məsuliyyət yaratmasından maraqlıdır və bundan ötürü istər hadisənin səbəbini müəyyənləşdirən vəzifəli şəxslərlə, tibb ekspertizası, istərsə hadisəyə hüquqi qiymət verən vəzifəli şəxslərlə, hüquq mühafizə orqanları əməkdaşları, istərsə də zərər çəkmişin onun qanunu, onun qanunun təmsilçisinin özü ilə sövdələşməyə bəzən korrektiv əlaqəyə girməyə meylli olur. İndi çəkəcəyimiz misalda belə korrektiv sövdələşmədən şübhələnmə əsaslar var. Azinfo.tv və Şimal region internet televiziyasının verilən məlumata əsasən avqustun 21-də Şəmkir Tovuz şossesinde yol nəqliyyat hadisəsi baş vermiş, nəticədə başı şəhəri, Sabunçu rayonu, Zabrat 1 qəsəbəsi, Yeni məhəllə ünvanında yaşayan Elçin Xaliqi adlı gənc bir neçə gün sonra dünyasını dəyişmişdir. Maşında onunla birgə olan anası da kəllə beyin travması səbəbilə koma vəziyyətinə düşmüş, hazırda Bakıdakı neyrocərrahiyyə xəstəxanasındadır. Yol nəqliyyat hadisəsinin iştirakçısı olan qarşı tərəfin isə çəkdiyi Ciyan barədə məlumat yoxdur. Redaksiyamızın əməkdaşı Zabradda mərhumun hüzn mərasimində iştirak etmiş və orada öyrənmişdir ki, Elçin də qəzadan sonra bir gün koma vəziyyətində qalıb, sonra ayılıb özünə gəlib, lakin həyata qayıda bilməyib. Bildirilir ki, mərhumun ölümünü Tovuz rayon mərkəzi xəstəxanasında birbaşa qəza ilə deyil, xeyli vaxtdır ki, müalicə aldığı hepatitlə böyrək və qaraciyər çatışmazlığı ilə əlaqələndiriblər. Söz gəzir ki, hətta güya həkimin rəyinə görə qəza baş verməsəymiş belə mərhumun ölümünə onsuz da 3 va ay vaxt qalıbmış. Bundan başqa öyrənmişik ki, yol nəqliyyat hadisəsinin iştirakçısı olan qarşı tərəfin adamları mərhumun yaxınlarına hüzün xərclərini yola vermək üçün yüksək məbləğdə əzab pulu da təklif ediblər. Amma mərhumun qohumları onları qovaraq təklifdən imtina edib. Məsələ ilə bağlı araşdırma apararkən ilk növbədə mərhumun qəzadan sonra dərhal götürüldüyü Tovuz rayon mərkəzi xəstəxanasının baş həkimi Paşa Məradoğlu əlaqə saxladıq. Paşa həkim baş redaktorumuza, redaktorumuzla fikir mübadiləsi aparanda bildirib ki, heç bir həkim insan sağlamlığına vurulmuş zərərin, xüsusilə ölümün səbəbini gizlətməyə kömək etməməli, hətta öz səhlənkarlığını, məsuliyyətsizliyini gizlətmək üçün də haqqın haqa qurban verməməlidir. Sonra isə başa Muradov baş eləyərək üzr istərirəm əməkdaşımızı mərhuma qəzaya uğradıqdan sonra ilkin diaqnoz qoymuş mahirə həkimlə əlaqələndirib. Mahirə həkim isə Elçinin ölümünün avtoqəza nəticəsində deyil, məxs xəstəlik səbəbindən baş verdiyini deyib durub. Onsuz da keç tez hamı öləcək. Belə çıxır ki, Elçin Xaliqinin xəstəliyi 3 aydan sonra onun ölümünə səbəb olacaqdısa O halda onun məhz indi ölümünün səbəbi yaxud ölümünü sürətləndirən səbəb ciddi araşdırılmamaldır. Axı burada insan həyatından söhbət gedir. Bir qarışıqanı belə yarada bilməyə mahirə həkimin məntiqindən belə çıxır ki, adam 3 ay sonra öldü ya indi öldü, heç bir fərqi yoxdur. Xeyr, adam ömrünün sonuna vurduq 3 ay qaldığını bilsə, həmin 3 ayı səmərəli keçirməyə çalışar, ömrünü daha da gödəldəcək risk alır etməz yaxud kimlərəsə yaxşılıq eləyə bilər ki, savab işlərinin sayını artırsın. Bizi qınama və şübhəlenmeyə əsas tapırıq ki, burada niyyət ya ağır nəticəyə səbəb olmuş sürücü ehtiyatsızlığını ya da həkim sərhəngkarlığını gizlətməkdir. Cizlət Bir nüansa da diqqət yetirməyə dəyər. Əgər həkimlərin sözünə inansaq, yəni mərhumun məhz xəstəlik səbəbi ilə dünyasını dəyişdiyini qəbul etsək, Onda belə çıxır ki, Elçin Xaliqi paytaxt Bakıda müalicə olunmağa tibb müəssisəsi tapmayıb. Üzünü tutup Tovuz Əğrələt xəstəxanasına inandırıcı deyil. Fakt ortadadır ki, mərhumun ölümündən əvvəl Tovuz xəstəxanasına düşməsinin səbəbi məhs qəzası adı aldığı xəsarətdir. İndi söz Səhiyyə Nazirliyinin, təbibin və əlbəttə ki, sözü gedən yol nəqliyyat hadisəsini araşdıran hüquq mühafizə və cinayət təqibi orqanlarındandır. Nəzərə alınmalıdır ki, hətta ekspertizə rəyinin belə Digər sübutlara münasibətdə üstünlük qüvvəsi yoxdur. Yol verilmiş pozuntu ilə baş vermiş hadisə və onun nəticələri arasında səbəbli əlaqənin mövcudluğu şəxsin yol verdiyi pozuntuya görə cinayət və ya inzibati məsuliyyətə cəlb edilməli olması haqqında nəticə yalnız məhkəmə iclasında araşdırılmış sübutların hüquqi qiymətləndirilməsindən sonra verilə bilər. Qarşı tərəfin mövqeyini izləməyə və təqdim etməyə hazırıq. Dostlar, xahiş edir, yayımı bəyənin, paylaşın, həm sizi yeni təsis etdiyimiz azimfo.tv saytını izləməyə və Şimal region kanalına abunə olmağa çağırırıq. Bəyənin, paylaşın, kanalımıza abunə olun və bizləri izləməyi unutmayın. Sağ olun, sağ olun. Adım.